Hürmetli Ali Başkomandan Başleyitin Məmmədov sizin Azərbaycan bayrağı ordunu almaq için gelmiştir. Təbrik edirəm. Sağ olun. Hürmetli Prezident, olar mı sizlere? Hürmetli Prezident, 7 yıl bundan önce 1991 yılında anamız Azərbaycan üstün qara buradalarken 8 dekabrda 650 Azərbaycanın qeyrətli oğlu ilə birlikdə Şəhidlər Xiyabanını and içib Qarabağa yola çıxdı. Həyəcanlıyam. Azərbaycanın ilk birinci taborunda hal-hazırda həmin 650 oğlanından indi mən zampalı istəyirəm 2 nəfər qalıb. Ağır dəhşətli yollar keçdik. Şuşa, Malıbəyli, Kərcahan, Daşaltı, Kəlbəcər, Ağdara, Laçın, Murov, Dağı, Füzuli, Tərtər, Ağdam. Pasiyası döyüşürəm, 45 yaşım var. 73-cü ildən Səbət ordusunda buradan verəm. Möhtərəm Prezident, 1993-cü il dekabr ayının 31-də dəniz səviyyəsindən 3700 metr olan Murov dağına gecə saat 2-də qalxdı tabor. Hüzgünü aldıq, 8 erməni dəqəsi qoyub 3 tank 3 BF götürdük. Bizi dəyişəndə jurnalist məndən soruşdu ki, sənin arzun nədir dedim, Allah mənim ömrümdən kəsib Heydər Əliyevə 5 il ömür versin. Onu televizyonda göstərdilər. Mənim özüm Nerikir ayınlanam, atamın 76 yaşında. Bizim böyük ailəmiz var, biz Allah adamıyıq. Atın namaz kılanda birinci size dua edir, sonra mənə dua edir. Sonra mən getdim Çətli kəndinə, yanşağa düşdük, 6 gün biz qarın içində qaldıq. İlk yanşağın biri mən olmuşam. Siz Türkiyədə dediniz ki, mənim ordum irəliyir, bizim əskərlər sevinirdi. Biz geri çəkiləndə mən Murovda 25-də, yanvarın 25-də dizlərimi yerə qoyub əlimi qaldırdım. Şah İsmail Xətayının yaratdığı Azərbaycan, Azərbaycanın 7 ilə parçalaya bilər. Kim bunu saxlasa mən ona sərdə edirəm. Möhtərəm Prezident, mən sizə sərdə edirəm. Mənim bu dəqiqə, mən xoşbəxtəm ki, Azərbaycan ilk birinci taborunda qulluq edirəm. Mən indi Cəfə bölgəsindən axşam mənə xəbər verirlər, gəlmişəm. Azərbaycan ilk birinci briqadasında qulluq edirəm. Azərbaycan ilk birinci korpusunda. Prezident seçkilərində mən seçkinin sədridim. Sağ olsun, mən onu heç kimdən qorxmuram, çəkinmirəm. Mənim 650 qardaşımdan 50% Şəhidlər Xiyabanı duyur. Mənim də axır bir günüm, mən də gedəcəyəm. Bizim gənc, maladoy bir komandir korpusumuzun var. Onun köməyi ilə, hamı mən dəhşətə gəldim, gecə eşitmişlər, səhər səs verəcək. Bütün səngərdə bir saat içində hamısı səs verdi. Mən Qurana and içirəm ki, bütün bizim tabor, bütün birinci korpus, bütün birinci briqada, birinci batalyon sizin həmişə sayınızda arxayın olun. Biz ölmə kimi sizin arxayın qadar, biz sağ olun. Mən bir dənə arzum budur ki, mən yuxuda görmüşdüm ki, sizin əlinizdə su tökürəm. Mən özüm Allah adamın dində Quran gəzdirəm. Məni bu günləri tabur yola salanda mən sizdən xaçlı bir hissi qucaqlayım. Sizə qurban olun mən. Mənim atamın yetişəsində ki var. Geri kalımdan da xan, sizə mənə dost görsünüz. Mən yoldaş möhtərəm prezident. Burada deməli deyim, mən zuman edirsin, mən özüm mayorsku dojun sayarım, zampalı batalyonam. Erməni ilə üzbəyə çıxdım 25 nəfər sesuanda. Mənə dedi ki, bu zaman edirsin. Yaxşı deyim. Bu nədir bu? Starsa ikna. Bəli. Ben sana mayor maniyası verdim. Sağ ol. Bütün ilerik rayonu, Lənkəran zamanı da sağ ol. Hem de önümüzde hazırlanma. Mayor pavonlarını benim verersin.